Ukraynanın şərqində hükümətə qarşı çıxan üsyançılarla rəsmi Kiyev arasında atəşkəs barədə Minsk razılaşması təhlükə altındadır. Ukraynanın Milli Təhlükəsizlik və Müdafiə Şurasının mətbuat katibi Andrey Lisenko separatçıların bu addımını Rusiyanın dəstəyi ilə atdıqlarını bəyan edib. Ukraynanın şərqində yenidən geniş miqyaslı döyüşlərin başlanacağı təhlükəsi yanarıb. Lisenko Rusiyanın Donetsk və Luqanskda hükümətə qarşı vuruşan terrorçuları silahlandırdığını, son sutka ərzində hücumlar nəticəsində 2 Ukraynalı hərbçinin öldürüldüyünü və 5 nəfərin yaralandığını bildirib. Rəsmi Moskva Ukraynada üsyançıların silahlandırılmasına dair iddiaları təkzib etsə də, ötən gün növbəti dəfə Donetsk vilayətində 6 tankın qərb istiqamətində hərəkət etdiyi müşahidə olunub. Ukrayna rəhbərliyi Rusiyanın Ukraynaya 32 tank, 16 artilleriya sistemi və 30 hərbi avtomobil, eyni zamanda hərbi heyət göndərdiyini bildirib.